1919-cu ildə indiki İstiqlaliyyət küçəsində Cümhuriyyətin yaranmasının bir illiyi ilə bağlı bayram tədbirindən çəkilən şəkil. Azərbaycan Cümhuriyyətinin ilk gerbinin fotosu. Rəsulzadənin 30-cu illərdə Polşadan İstanbuldakı dostuna yazdığı məktublar. Məsələn, deyir ki, Vehistanın, Polşaya Vehistan deyirdi o zaman. Vehistanın bu şivin yaylağında istirahat deyəm, yeriniz məlum. Hətta yəni onu da qeyd edirdi. Yəni bu Azərbaycan istifadə olunan bir sözdür. Cümhuriyyət dövrü, həmin dövrün qurucularına aid fotoları, sənədləri araşdırmaçı jurnalist, kolleksiyaçı Dilqə Məhməd toplayır. Bu şivin Mövcan qəzetinin Türk divində versiyasının redaktoru, bu isə Şəfi bəy Rüstəm bəyidir, Rus divindəki versiyası. Məsələn, Üzeyir bəyin başının üstündə şair Məhəmməd Hadidir, qəzetlə əməkdaşlıq edibdir. Sovetlərin dediyi kimi heç də küçədə şeir satan oxşamır, yəni kostyumda bu qədər dəyərli kişinin arasındadır. Qəzetin xanım əməkdaşları da Şəfiqə xanım, Əfəndizadə, Ruqiyyə xanım, digərlərdə qəzetin redaksiya heyətidir. Dilqə Məhməd düz 4 ildir ki, Cümhuriyyət dövrünə aid fotoları, məktubları, qəzet jurnalları, kitabları topluyor. Kolleksiyasının ilk nümunəsi mühacir şair Almaz Yıldırımın 40-cı illərdə çəkilmiş fotosunu beynəlxalq onlayn saytdan 45 dollar alıb. Hobbi kimi başlayan iş sonra uzun müddətli araşdırmalara keçib. Mən həmin fotonu alandan sonra satan şəxsən əlaqə yaratdım ki, sizdə başqa hansı materiallar var və o mənə mail adresimə göndərdi və xəzinənin qapısı bir növ açılmış oldu. Həmin xəzinədə Azərbaycan Cumhuriyyətinin ilk gerbi, Məhəmməd Əmir Rəsulzadənin 5 fotosu, 3 məktubu, digər mühacirlərin məktub və fotoları olub. Əslində, məndə olan arxivin qaynağını mən çox sonlara yəni, başa düşdüm ki, haradandır. 1925-ci ildə Rəsulzadənin silahdaşı, Azərbaycan Cumhuriyyəti Parlamentin üzvü Abbasqulu Kazımzadə İstanbulda Beyazit Meydanda bir Azərbaycan kırtasiya mağazası adlı bir kitab mağazası açıbdır. Burada həm dəftər qələm satıbdır, həm də özlərinin çap etdiyi Odlu Yud jurnalıdır, Bildiriş qəzetidir. Yəni, bu jurnalları satıblar dolanışıq üçün. Ola həm də onların toplantı məkanı olubdur. Bizim kolleksiyamızda həmin mağazanın fotoları da var, önündə Abbas bəyin özü də var. Yəni, həmin bizdəki arxiv məhz həmin mağazanın arxivində yığılan yəni materiallardır ki, o təsadüf nəticəsində makratoriyaya gedəcəkdi. Həmin bu knis onu xilas edibdi. Bundan sonra Dilqə Məhməd başqa kolleksiyaçılara da üst tutub. Bu 4 ildə 7000 dollarlıq kolleksiya toplayıb. Bunları həm öz puluna, həm də sosial şəbəkələr vasitəsilə toplanan yardımlar hesabına alıb. Bu iş üçün arada bankdan kredit də götürüb. 4 ildə zənginləşən kolleksiyası 2 kitaba çevrilib. Üçüncüsü də artıq çapa hazırdır. Dilqəm deyir ki, hələ də alınmalı çox şey var. Ona görə də auksionlara qatılır, tez-tez əlində Cümhuriyyət dövrünə aid fotolar sənədlər olan yerli və xarici kolleksiyaçılarla görüşür. Ən son aldığı foto isə Rəsulzadənin çimərlik geyimində fotosu və əl yazısı olan kitabıdır. Eləcə də biz Rəsulzadənin müxtəlif illərdə çəkilmiş foto şəkilləridir. Məsələn, onların arasında onun çimərlik fotosu da var, hətta bu 1929-cu ildə ehtimala görə Rumıniyada Qaradəniz sahilində çəkilibdir. Rəsulzadənin imzalı kitabı var, onun ən məşhur Azərbaycan şairi Nizami kitabıdır ki, bunu Koreya savaşında vuruşan bir Azərbaycanlı hərbiçiyə imzalayıbdır. Bu 4 ildə Dilqə Məhməd kolleksiyasını müxtəlif qurumlarda, universitetlərdə sərgiləyib. Başqa yeri olmadığı üçün hazırda kolleksiyasını ev şəraitində saxlayır. Fotolar qorumaqsa elə də asan deyil. Bəzi fotolar, məsələn, xüsusi qovluqlar var, Almaniya istehsalı. Biz onları almışıq, fotoları yerləşdirmişik. Yəni, foto ilə qovluq bir-birinə yapışmır, onları yaxşı qoruya bilir. Bəzi materialları çərçivələtmişik, yəni qorumağa çalışmışıq. Kiçik fotolar isə xüsusi fotoalbumlar var, yerləşdirmişik. Amma təbii ki, bunlar müəyyən temperaturda qorunmalıdır, müəyyən üst-üstə yığılmamalıdır. Yəni, daha rahat şəkildə şüşənin altında sərgilənməlidir. Dilqəmin ən böyük arzusu isə topladıqlarını özünə aid muzeydə sərgiləməkdir. Ümid eləyir ki, bu işdə ona yardım edənlər tapılacaq.